Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan 250 kilometrlik radiusda izlənilən atmosfer proseslərinə əsasən 24 yanvar saat 10 radələrində Respublikanın şərq ərazilərində əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif cənub-qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Respublikanın şərq ərazilərində hava şəraitinin əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır.